sizcə Azərbaycanda hansı alır daha çox rüşvət var? Bu mənlik gözəl. Səhiyyədə. Başqa? Başqa hamısı alır. Konkret faktlar var əlində? Yox, yox. Azərbaycanda rüşvətxorluq olmayan sahə yoxdur axı. Çünki hamısına yap nəzarət edir. Deməli, rüşvətxorluq var bütün sahələrdə. Rüşvət, rüşvətli sahə varmı? Onu sorsanız daha yaxşı olardı. Yox. Ən çox hansıdır? Bütün sahələrdə. Orada çoxluğu yəni ki, nə ilə ölçək? Hara getsən rüşvətdir. Rüşvət? Mən nə rüşvət verirəm, nə rüşvət alıram. Mən pover adamam. Mən rastlaşmısınız. Tayboy almıram, ha? Rastlaşmısınız belə anlarda. Olub qabaqları. Hansı sahədə? Elə hər sahədə, işə girirsən, girdi 500 gün gəl, 5 sumat gətirir, mənə məzab olur burada, belə şey olur. Valla bu suala mən çətinlik çəkirəm, razıyam ki var, özlə bəlkə də xüddətdəndir. Varsa harada görmüşsünüz, yəni hansı sahədə görmüşsünüz? Hə? Hansı sahədə görmüşsünüz ki, rüşvət var? Ancaq son zamanlar bu, məsələn bu asan meydana gələndən sonra rüşvətin sözünü düzük baltalayıblar, kökünü kəsiblər bəlkə də. Biraz bu sualda naşıyam, xəbər verin, dəqiq cavab verin. Sonuncu dəfə nə zaman rüşvət halında rastlaşmışsınız? Məndən heç vaxt rüşvət almayıblar. Yuxarılarda. Məsələn? Yuxarı eşalonunda rüşvət var, onlar da analoji olaraq aşağıya doğruyur. Aydın.